Son dəqiqə efirdədir. Daxili İşlər Nazirliyi vətəndaşlara xəbərdarlıq edir. Koronavirus infeksiyasının yayılmasının qarşısını alınması məqsədilə ölkənin bəzi şəhər və rayonlarında tətbiq edilmiş, sərtləşdirilmiş xüsusi karantin rejimi ilə əlaqədar həmin inzibati ərazilərə giriş-çıxış yalnız müvafiq ezamiyyə vərəqələri və ya icazə.gov.az portalına daxil edilmiş məlumatlar əsasında həyata keçirildiyindən son vaxtlar xüsusilə Bakı, Sumqayıt şəhərlərinin və Abşeron rayonunun ərazisində yaşayan və işləyən şəxslərin kütləvi şəkildə ailə üzvləri ilə birgə məhz həftə sonu və ya bayram qabağı ezamiyyə adı ilə Respublikanın ayrı-ayrı bölgələrindəki istirahət zonalarına getmələri müşahidə olunur. Verilən icazədən sui istifadə hallarının qarşısının alınması məqsədi ilə biz nəzərə çatdırırıq ki, həftənin şənbə və bazar, ha belə bayram günləri xüsusi karantin rejimi tətbiq edilmiş inzibati ərazilərə giriş və ya çıxış etməyə cəhd edənlərin karantin postlarından buraxılmayacaqlar. Daxili İşlər Nazirliyi vətəndaşları xəbərdar edir ki, sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq olunan şəhər və rayonların inzibati ərazilərində, o cümlədən istirahət mərkəzlərində, polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən mütəmadi reydlər keçiriləcək və bu zaman iş icazələrindən sui istifadə edərək istirahət mərkəzlərində olan şəxslər aşkar ediləcəyi təqdirdə belə icazələr ləğv ediləcək. Ha belə onlar qanunvericiliyə uyğun olaraq məsuliyyətə cəlb olunacaqlar. Bütün tədbirlər vətəndaşların təhlükəsizliyinin təmin edilməsi, Azərbaycanın hər bir sakininin sağlamlığının qorunması məqsədi ilə həyata keçirilir. Səbirli və anlayışlı vətəndaşlarımıza qabaqcadan təşəkkür edilirik deyə məlumatda bildirilir.